Tərtər rayonunun Qapanlı kəndinin sakinləri deyirlər ki, Ermənistan hərbi birləşmələri yaşadıkları ərazini mütəmadi olaraq atəş altında saxlayır. Bu səbəbdən də torpaq sahələrindən səmərəli istifadə edə bilmirlər. Təsərrüfatlarda yalnız gecə saatlarında işləmək mümkündür ki, bu da torpaqdan istifadədə istənilən nəticənin alınmasına imkan vermir. Əlaqədar qurumlar isə onlardan torpaq vergisini tələb edir. Verginin verilməsi və kommunal xərclərin ödənməsi isə onların sosial vəziyyətlərini daha da çətinləşdirir. Vergi verilmədikdə, kommunal xərclər ödənmədikdə isə digər problemlərlə üzləşirlər. Bizim vergi, vergi istəyir, bələdiyyəmiz vergi istəyir, qaz pulu, iş pulu. Bunların hamısı, artçanları bağlayıblar ki, yox, pulunu verin, sonra artçanlarınızı yəni işə salaq. Burada yaşamaq mümkün deyil. Bizim tələbimiz odur ki, bax, bizim artçanların suyunu kəsiblər, işığın suyunu kəsiblər, bizdən vergi istəyirlər. Bax, bu cəmaatın nə qazancı var ki, bu cəmaat bu vergi nə ilə versin? Qapanlı kənd bələdiyyəsinin sədri Lətif Həmidov isə bildirir ki, sakinlər içməli su ilə təmin olunub. Ərazidə suvarma suyu kəsilib ki, bu da onların borcları ilə bağlıdır. Buna baxmayaraq, yazda həmin su da veriləcək. Bələdiyyə sədri onu da deyir ki, qanunda əhalinin istifadəsində və mülkiyyətində olan torpaqların vergidən azad olunması haqqında heç bir güzəşt nəzərdə tutulmayıb. Buna görə də sakinləri hansısa güzəşt etmək mümkün deyil. Bu gün Qapanlı cəmaatının, Qapanlı Qaradağlı cəmaatı, o cümlədə mənim rəhbərliyim elədim, düşkənlər üçün də, Qarağacıda da belədir. Hər üç kənddə torpaq əhalinin istifadəsindədir. Xatırladaq ki, Tərtərin Qapanlı kəndi ilə erməni əsgərlərinin postları arasında 200-250 metr məsafə var. Daim qorxu içərisində yaşayan sakinlər erməni gülləsinə tuş gəlməmək üçün təsərrüfatlarda yalnız gecə saatlarında işləyə bilirlər. Elnur Ələkbərov, Daşqın Güneyli, Ziya İsmayıloğlu, Tərtər.